verirsin. 4 tane körpe uşağım çörek yoktu evde. Göğertini suyun içinde dökür, kaynadır verir. 3 yaşında uşak göğertin yiyendi. Budur Mehriban Hanım deyir ki abi biz geleceğimizi, uşaklar bizim geleceğimizdir. Budur gelecek. Bu cür ne geleceği saklayırlar? Siz Kanal 1 izleyicileri, Quba'dan gelmiş bir aile. Bugün 4 uşak aile atası. Evde 4 uşak büyüyür ama onlar vəziyyəti çok maddi durumu çok çətin vəziyyətdədirlər. Evlərində su damır ve özlərinin de sağlamlığı yerində deyil. Ata 4 uşağını yaxşı dolandıra bilmədiyindən utanır ve problemi olduğuna, maddi sıxıntıları olmağına şikayetçidir. Ve bugün de prezident aparatına gəlib ki, onu rəsmi qurumlardan kimsə qəbul etsin və onun problemlərini eşitsin. Hal-hazırda da şəxs özünü yaxşı hiss etmir. Əziz Kanal 1 izləyiciləri, Quba'dan gələn ailə, siz Quba'dan gəlmişsiniz, özünüzü təqdim edin. Müslümov Elşan İmamətinoğlu, Quba rayon Çarşıba kənd sakini. 2019-cu ildə Müslümov Elşan İmamətinoğlu, Quba rayon Çarşıba kənd sakini. 2019-cu ildə evimiz yanmışdı. Dəfələrcə gəldik, müraciət istədik, köməklik istədik. Heç bir dövlət orqanı köməkliyi eləmədi. Gəlirik bura, yalandan o ziyyətdən söz verir buradan. Çağırır bizi. Ancaq heç bir köməkliyi eləmirlər. Baxın, dünən yoxsa günləri əməliyyat olmuşam. Quba'da mərkəzi xəstəxana yoxdur. Allah o ziyyətdinin bəlasını versin ki, arvadı infeksiyon şöbədə müdür işləyir. Ərcə yazıb çıxmışam oradan ki... Açma. İnfeksiyon şöbədə müdür işləyir. Ona görə də mənim əməliyyətimi Quba'da eləmədilər. Nə var ki, orada pul yoxdur axı, imkan mı olur? İmkan olmadığına görə orada əməliyyətimi eləmədilər. Yönəltdilər məni şeyə, gəldim evə, gəldim bura əməliyyətimə görə köməkliyi istədim. Yəni, yenə də sağ olsun, Qusar Mərkəzi Xəstəxanasında işləyən Murad doktor, zəng elədi ki, pes gəl mən sənə əməliyyət eləyirəm. Getdim ora əməliyyət olmağa, analiz verəndə qanımda hepatit B çıxdı. Bir həftəlik mənə müalicə yazdı birinci. Getdim, müalicə olundu, sonra tekrar zəng elədi. Dedi, haradasan, dedim pes, icranın qabağındayam. Gəlməyi yol, pulum yoxdur. İcradan da mənə köməkliyi eləmirlər. Dedi, qardaş, dedi, orada hər hansı bir maşına minin, gəl, dedi. Həkimin səlahiyyəti insanı evindən ya haradansa aparıb müalicə eləmək deyil. Həkimin səlahiyyəti ondan asıldır ki, vətəndaş gəlsin balniskaya müalicəsini eləsin. Allah Murad doktorun canını sağ eləsin ki, yenə də məni o köməkliyi elədi. Niyə görə? Bu Quba'da yoxdur məyər ki. Gəlirik bura, yalandan göndərirlər ki, icraya get. Hanım, onu eləmədilər. Ona görə ki, Ziyəddin Əliyevin yoldaşı, infeksiyonlu Quba'da, infeksiyonlu şöbənin müdürü işləyir. Onunla əlaqədar, mənim də imkanı yoxdur. Mən bilmirəm ki, Bakıda yatırmışlar əməliyyatı, yox? Yox, əməliyyat. Dəfələrlə siz Bakıya gəlmişsiniz. Bəli, bəli. Hara müraciət eləmişsiniz? Prezident aparatına gedmişik. Qəbul edən olubmu sizə? Xeyr, gəldik oraya, heç bir dəfən... Sizə nə dedilər keçən dəfə gəldikdən sonra? Gəldik bura, yönəltdilər, apardılar bizi 9-cu bölməyə. Orada pis rəftar eləmədi. Mən 9-cu bölməyəni durub yalandan deyim ki, abələdi, pis rəftar eləmədilər. Proses aldılar bizi. Zəng elədilər Qubaya. Qubadan dedilər, hə, gəldin, köməkli olunacaq. Ancaq heç bir köməkli olunmur. İcra hakimiyyətində Ziyəddin Əliyev yalandan ərzi yazıb bizim deputata ki, biz o vətəndaşın evini bərpasını, tikintisini, əməliyyatını mən eləmişəm. Zəng eləyirəm ki, deputatımıza, Vahid müəllimə. Vahid müəllim, mənim heç bir köməkliyi eləmir. Bir ayın 5-i gəl, mən sənə sənədləri göstərəcəyəm. Sizin evi siz gəlmişdi, onlar gəlmişdi çəkmək. Bəli, bəli. Xeyr, xeyr, heç bir köməkliyi eləmirlər. Heç bir köməkliyi eləmirlər. Suğorta, müdafiə suğortası nədir? Dövlət suğortası. Tikər vicdan olduğuna görə, suğortası olmadığına görə köməkliyi eləmirlər. Yəni, bunu da nazir götürüb qərarı değiştirsin. Mən də kiçik kərpicdən deyib, mənim imkanım yoxdur ki, mən kubikdən ev tikim. Kiçik kərpicdən olduğuna görə, mən də kiçik kərpicdən tikmişəm. İndi də 4 dənə balam deyə evdə acından ölür. Yəni, demirəm, ünvanlı sosial yardım almışam, alıram. O kartım da dərhal hazırda, stroy materialdadır. Yönəldirlər, İsrail də dedim ki, bir səlahiyyətli şəxs geçsin bizim evə. Bir dəqiqə, bir dözə bilərmi o yaşayış yerində? Siz materiali nə qoymuşsunuz kartınızı? O boyda material verirlər. 10 min manatlıq material götürdüyüm ondan, həmin o şəxsdən.
10.000'dan 5.000'ini ödəmişəm bu gün. 5.000'ini qalıb. Siz ağlayırsınız hə indi. Ay. Çox ayaqda saxlamayaq o zaman. Bəs indi hara gəlmisiniz? Hansı rəsmi quruma? Prezident administratoruna gedirəm ki, oradan hər hansı bir səlahiyyətli şəxs köməkli eləsin. Siz bilirsiniz ki, prezidentin qəbulu Nərmanov rayonunda yerləşir. Yəni burada qəbulu yoxdur. O yani ki orada da geçsem yani de yöneldiciler icraya. Allah'ıma and olsun ben Allah hakkı dilerim canından bezmişim. Her hansı şoför bir dakika bedbaht olacak burada. Her hansı bir şoför. Ya bedbaht olacak ya da ki bir selahiyetli şahsı zeng eləsinler burada beni kabul etsin burada görüşürüz. Bakıda harada kalırsınız? Bakıda kalmıyorum ben rayondan gelirim. Rayondan gelirim. İmkanım olmadığına göre dört dönü körpü uşağımı Kuban'ın avtovağzalında kaldı. Oradan qonşuya zəng elədim ki, biz yol pulu olmadığına görə uşaqları da gətirməyə görə bura. Biz marşrutu pulu vermək üçün. Ondan əlaqədar qonşuya zəng elədim ki, ən azından uşaqları gəlib götürsün oradan Qubadan. 3 dənə körpü uşağım deyə Qubanın avtovağzalında kimsəsiz kimi qalıb orada. 4 övladınız var? Bəli, bəli. Kimin yanında saxlamısınız bəs o övladlarınızı? Heç kimin. Deyə avtovağzalda dayandı orada. Kəndi zəng elədim qonşuya ki, biz gəlib götürsün uşaqları şeydən. Heç olmasa böyükdülər, yəni özləri idarə edə bilirlər. 12 yaşı var. Məqsədiniz nədir? Məqsədim budur ki, xanım, köməkli eləsinlər. Neçə dəfə bura gəldim mən? Neçə dəfə? Neçə dəfə? Kimdən gedim köməkliyisin? Xarici ölkədən, xarici ölkənin prezidentlərindən gedim köməkliyisin. Kimdən istəyim? Dəfələrcə 2019-cu ildən bəri mən bura gəldim. Allah Taala Elşad Beyin canını sağ eləsin. Bir dəfə müraciət elədim mən Elşad Beyə, sağ olsun. Axır, ən azından müəyyən qədər keçən aylarda köməkli elədi. Xahiş edirəm, gəlib baxsınlar mənim qapıma. Ki o yaşayışda mən övladlarımı qapı qoymamışam. Pərdənə insan bu vaxtı yaşayarmı? Bayır da yağır şər haşar mənim uşaqlarım soyuqdan donub ölür. Ya deyə bax bu olsun. Qubanın hansı kəndinə? Qubanın Çayqışlaq kəndindənəm. Haraba qalsın, baxış yoxdur, baxmırlar. Nə deyim, danışa da bilmirəm. Sizin ad familiyaz nədir xanım, öz ad familiyazı deyil. Məmmədova Aygül. Danışa bilmirəm. Balacanın neçə yaşı var? Balacanın 3 yaşı var. Böyük birinimizdəki 10 gün yaşı var. 11, 8, 9 yaşında. Neydi? Məcbur qalır da xanımın olsun. Neni? Neçə dəfə gəlir? Neçə dəfə müraciət edirsiniz? Neçə dəfə gəlir bura? Neçə dəfə gəlir? Neçə dəfə? Dəfələrcə bura gəlir. Neçə dəfə? Bir dəfə də olsa axır köməkli eləsinlər də bir dəfə də. 2019-cu ildən bəri bir insan, bir səlahiyyətli şəxs yoxdur ki, ya. İmkan çıxış deyil axı. Ay, imkan çıxış yoxdur. Onsuz da bunu bilirəm ki, hepatit B-nin müalicəsi yoxdur. Onsuz da bunu bilirəm ki, öləcəyəm. Geç tez öləcəyəm. Ya bugün öldüm, ya səhər. Axı, öləndən sonra bilərəm ki, 4 tane körpə yetinmə axı nə söyləyərlər. Bundan artıq mən neyim daha? Daha olmadı ki. Ya siz özünüzü yandırırsınız. 4 uşağa kim bakacak? 4 uşağa ondan sonra bileceğim ki, axı, en azından kim çakır köməkli eləyəcək? O çıxış yolu deyil. Çıxış yolu deyil. Bilirəm çıxış yolu deyil. Mecburiyet karşısında. Ne neyim axı? Ne neyim? Bundan artık daha ne inemeli vatandaş? Kimden köməkli istemeli ya? Prezident aparatına geldik 2019 yıldan beri. Yöneldiler icra harabasının üstüne. İcrayı gedirik. Yöneldiler Milli Meclis'in üstüne. Sizin deputatınız kimdir rayon? Vahid Əhmədov. Onunla bir görüşmüşsünüz mü? Kabulü geçmişsiniz. Vahid Əhmədov gelmiş mi? Zeng elədi. Dedi sen dedi şantajlı nedir? Şantaj işlerle meşgulsan dedi. Ne şantaj eləyirəm? Ne var ne var ki telefonda zeng eləyəndə sesleri yığır. Sonra burada jurnalistlere həmin o sesleri mən göstərəm ki bu cür mənə köməkli, bu cür elədilər. Bu cür nə rəftar elədilər. Ona göre de deyirlər ki sen pes şantaj işiyle meşgulsan. Budur şantaj işi. Gəl köməyə elə bir dəfəlik. Mən də qutarım, siz də qutarım bir dəfəlik də. Daha neçə dəfə, neçə dəfə gələr insan bura? Ya bələdiyə gəldi deyir, ya çansəvətə gəldi deyir. Heç kəs gəldi, bir məlumat verən yox doğulayıb deyir. Bu insanlar nə yiyir, nə dolanır? Siz buna kişi rəfətə özü yandırmağa çəkilir. Bir dəfə də gələn yoxdur. Allaha and olsun da, bu şəkil. Məcburam, özümüzü ballarımı yığıb başıma, ya öldürəcəm, ya başqa çağırıyam. Uşaqlarımın üzünə baxa bilməm, üzü qara qalır. 4 tane körpə uşağım, körək yoxdur evdə. Göyertin suyun içinde tökür, kaynadır verir. 3 yaşında uşak göyertin yiyendi. Budur Mehriban Hanım deyir ki, biz geleceğimizi, uşaklar bizim geleceğimizdir. Budur gelecek. Bu cür ne geleceği saklayırlar? Acından kırılır. Geleceği yok, hep sehere çıkmayacak acından. Geleceği budur. Ağlama. Yox, açacaq. O görsün Ziyəddin Əliyev ki, mən bura nə zülümlə, nəyə görə gəlmişəm mən bura.
Sıra onu necə bağlayacaksınız? Heç. Açmayın, infeksiya keçər. Lazım olan maddi dəstək. Açmayın, də yaransın. Gələ. Soxsun gözünə. Soxsun gözünə. Ay. Gələ. Ziyəddin Əliyev. Bax. Sənin balaların bu cürünə dözər. Sən özün bu cür şəraitdə dözərsən ki, balaların qabağında burada gəlib bu hərəkəti eləyəsən. Mehriban xanım, sözüm sizədir. Qəşəng baxın. Sonra da deyirsiniz ki, Azərbaycan inkişaf edir. Budur inkişaf eləyən Azərbaycan ki, ha. 4 dənə balamın acından ölür. Özün bu vəziyyətdə. Budur Azərbaycanın inkişafı. Budur. Ata özünü metronun qabağında prezident administratorunun qarşısında öldürür. Budur inkişaf. Gələr. Bu da deyə Nojen bu Ziyəddin Əliyevin Qubada Qubada Megastoria marketi var. Nojen ne oradan sen Ziyəddin Əliyev? Ziyəddin Əliyev. O boyda marketten ayda bir tane kulak produkt getirip vermeyesen. Size ümumiyyətlə yardımlar olur. Size ümumiyyətlə yardımlar olur. Hayır. Bir tane ünvan yok sosyal yardımcı. 10 dakika kartım sosyal şeyleri. Stroy materyalları. Ziyəddin Əliyevin asfalt zavodu. Ziyəddin Əliyevin Tengalt'ta yer altın otelleri. Ziyəddin Əliyevin Megastoriyası Qubada, Sumqayıt'ta. Ama Ziyəddin Əliyev, sen de benden 5 metre olmuşsan. Maraqlanmışam. İlk defa uşaqlıqda özünüz için toy eləyəndə iki kardeş bir için toy eləmişsiniz. Bir toyda 200 evlenmişsiniz. En azından ben deyirəm ki, en azından ben sizi vəzifəyə gələndə dedim ki, belki siz kasıbların dərdini bilərsiniz. Özünüz de kasıb olmuşsunuz. Ama ki yok. Harınladı. Dövlətin pulunu mənimsəməyə görə harınladı. Əgər bu boyda prezident administratorun Habil müəllimin sözünü də əgər məhər qoymursa, şişib deməyir. Allah onu bəla versin. Mənim günümə düşsün, evi yansın. Hal-hazırda Quba rayon sakini, 4 uşaq atası prezident administrasiyasının qəbul şöbəsinə, Nərmanov rayonunda yerləşən qəbul şöbəsinə aparırlar. Ki orada rəsmi qurumlar. Nərmanov rayonunun qəbul şöbəsinə aparırlar sizi.